Teşekkür ederim. Cənab Sədr, tüm millət Yəni şimdi vəkilləri kameranız salam. sizdə açıqdır yoxsa Açıqdır, bağlıdır? açıqdır, açıqdır. Bir dənə xahiş eləsəm, bir dənə kameranızı söndürün yenidən, bağlayın yenidən açın. Bu bizlik də yəni hörmətli millət vəkilləri. Bu mən görürəm özümü, amma təəssüf ki, yəni açdım, bağladım da. Yəqin indi buyurun. görünər. Namizəd qaydacıl oldu. Əvvəla icazənizlə mən fürsətdən istifadə edib iki məqama münasibətimi bildirim. Bir, deməli, Azərbaycan dövlətinin sərhədləri təhlükəsizlik məqsədi ilə bağlıdır. Bu yanlışdır. Ona görə ki, məsələn, ölkənin qapanması bütün belə deyək, spektr üzrə gedir. Ölkə beynəlxalq aləmdən təzyiq olunur, beynəlxalq təşkilatlar ölkədən çıxarılır, media imkanları məhdudlaşdırılır, hətta internetə müdaxilələr olunur. Son vaxtlar haşerat hücumları artıb, hansılar ki, onların Azərbaycan daxilindən edilir, məhz internetə nəzarət gücləndirmək üçün və s. Yəni, ən dəhşətli onun fəsadlarından biri də, uzun müddətli fəsadlarından biri də, xahiş edirəm, qərarda mümkün olardı və yaxud müzakirələrdə də bu qeyd olunsun, bu ölkədə demoqrafik vəziyyətə təsirdir. Bunun Azərbaycan Statistika Komitəsinin verdiyi məlumatların hamısı yalandır. Real məlumatı görmək üçün, bunu əvvəl də qeyd eləmişəm, Təhsil Nazirliyindən deməli, rəsmi internet səhifəsində birinci sinifə gedən uşaqların sayının dinamikasına baxmaq kifayət edir. 16-cı ildən bəri bu rəqəm durmadan azalmaqdadır. Və 16-cı illə müqayisədə 15-18% qədər azalmışdır. Azərbaycan əhalisi azalır. Və bu da ölkədəki ümumi ictimai-siyasi vəziyyətin fəsadıdır. İctimai-siyasi vəziyyət bundan ibarətdir ki, mən niyə sərhəd məsələsinə toxundum? Ona görə ki, bu məhz ictimai-siyasi vəziyyətin fəsadıdır və ya təzahürüdür və ya onunla bağlıdır. Necə istəyirsiniz? İstədiyiniz kimi bunu dəyərləndirə bilərik. Ölkədə sərhədlər bağlanmır. Ölkə ümumiyyətlə qapadılır. Və bu qapanma qeyd elədiyim kimi bütün sahələri əhatə edir. Və burada məqsəd təkcə hansısa ölkədə əhaliyə təhdid yaratmaq, onun hərəkətini məhdudlaşdırmaq, onun hakimiyyət orqanlarına qarşı etirazlarına bu başdan profilaktik tədbirlər həyata keçirmək deyil. Burada söhbət Azərbaycan əhalisini kölə vəziyyətinə çatdırmaqdır. Və bunun da arxasında təkcə daxili faktorlar olmur, xarici faktorlar olmur. Əziz millət vəkilləri, son günlər baş verən hadisələr artıq Azərbaycan dövlətinin adına İlham Əliyevin yürütdüyü siyasəti bütün çılpaqlığı ilə üzə çıxarmağa başlayır. Yəqin xatırlayırsınız, son bir ay ərzində Azərbaycan-İsrail, Azərbaycan-İran, Azərbaycan-Rusiya arasında çox intensiv gediş-gəlişlər oldu, təmaslar oldu və nəhayət Azərbaycanın Rusiyanın hava məkanında təyyarəsinin vurulmasından sonra İlham Əliyev ilk dəfə xarici səfərə getdi. Türkiyə Prezidenti Rəcəb Tayyip Ərdoğanın dəvəti ilə. Və oradan qayıdan kimi onun səhərisi günü ölkədə elə bir vəziyyət yarandı ki, xarici siyasətdə. Bu artıq dediyim kimi bütün məsələləri çılpaqlığı ilə üzə çıxardı. Azərbaycan artıq xarici tərəfdaşını seçib. O Türkiyə deyil. O heç Rusiyada deyil. O İsrail və Trump ABŞ-dır. Deməli, Amerika Birləşmiş Ştatlarının 50-yə qədər, yəni mən bu məlumatlarda rəsmi mənbələrə istinad edirəm. Ən rəsmi mənbələrdən biri də Azərbaycan hakimiyyətinin nəzarəti altında olan Haqqın Az saytıdır. Eynullah Fəthullayev. 50-yə qədər Rabbin ABŞ-dan Trumpa müraciət edirdi ki, Azərbaycan, Özbəkistan və Qazaxıstan İbrahim anlaşmasına daxil edildi. Xatırladıram ki, İbrahim anlaşması Donald Trump'ın birinci hakimiyyəti dövründə onun kürəkəni tərəfindən hazırlanmış və ərəb ölkələrinin İsraili tanımasına dair sənəddir. Nə Azərbaycan, nə Türkmənistan, nə Özbəkistanın İsraili tanımaq və ya tanımamaq kimi bir problemi yoxdur. Hər üç ölkənin İsraillə diplomatik əlaqələri var, ticari əlaqələri var, mədəni əlaqələri var və qarşılıqlı
səfirlikləri var. Bəs o zaman Ərəb ölkələri üçün nəzərdə tutulmuş İbrahim anlaşmasına Azərbaycanın, Özbəkistanın və Qazaxıstanın daxil edilməsinin səbəbi nədir? Səbəbi Türkiyənin Cənubi Qafqazdan, Mərkəzi Asiyadan təcrid olunmasıdır. Və məhz ona görə də 3 böyük türk dövləti seçildi. Baxın, Türkmənistan yoxdur orada. Qırğızstan da yoxdur. Məhz 3 açar türk dövləti, türk dilli dövlət, həmin o türk dilli dövlətlər birliyinin əsas iştirakçısı ola biləcək, yəni Türkiyədən başqa dövlətlərin qarşısına belə bir maneə atılır. Biz bugün Türkiyənin siyasətinə qarşı Suriyada da təxribat görürük, İraqda da görürük, başqa ərazilərdə də görürük və çox təəssüf ki, Azərbaycanda bu təxribatı həyata keçirən Azərbaycan hakimiyyətidir. Üzdə qardaşlıqdan, Azərbaycan-Türkiyə birliyindən, Türk dövləti birliyindən və biraz da uzağa gedərək arada bir Türkiyə NATO-sundan danışmaqla yanaşı tamamilə fərqli bir siyasət həyata keçirilir və Azərbaycan hakimiyyəti çox gözəl bilir ki, bu ölkənin daxilində etirazlara səbəb ola bilər. Məhz buna görə də bu qapanma davam etdirilir. Azərbaycanda həbslər dayanmayacaqdır. Yaxın zamanlarda biz hamımız, hətta hakimiyyətin yandaş mediası olan, əslində yandaş mediası olan və formal olaraq müstəqil media kimi təqdim olunan bir sıra resursların da demək qapadılacağını görəcəyik. Elə adlar eşidəcəksiniz ki, buna təəccüblənmək lazım deyil. Artıq onun əlamətləri görünməkdədir. Hakimiyyət son təxminən 15 gün ərzində 2 dəfə müxalifət dediyi partiyaların nümayəndələri ilə böyük tədbir keçirir. Bu tədbirlərin biri Bakıda Hilton Otelində olubdur və ora təkcə həmin o müxalifət deyilən partiyaların nümayəndələri, rəhbərləri yox, ekspertlər, hakimiyyətə təbii ki, bağlı ekspertlər, jurnalistlər və Elmlər Akademiyasının əməkdaşları da dəvət olunublar ki, bunun da adını bir milli dialoq qoymağa çalışdılar. Bundan bir neçə gün keçməmiş, təxminən səhv etmirəmsə 4 ya 5 gün həmin heyət Qarabağa səfər etdi. Hakimiyyət çətin durumdadır. Və çətin durumda olduğu üçün o əlinin altındakı vasitələrdən istifadə edir. Əlinin altında olan isə həmin qondarma partiyalar, həmin qondarma media, həmin qondarma ekspertlər, həmin qondarma alimlər və s. Yəni, resursun nədirsə ondan istifadə edir. Ölkədə vəziyyət az-öncaqlıdır, iqtisadi vəziyyət getdikcə pisləşir, artıq manatın deməli, Mərkəzi Bank demək, manatın stavkasını qaldırdı. Bu deməkdir ki, kredit faizləri qalxacaq. Bu deməkdir ki, bizneslə məşğul olan fərdlər və müəssisələr artıq kredit almaqda maraqlı olmayacaqlar. Çünki kredit faizlərinin yüksəlməsi səbəbindən sonra onu ödəmək də var. Və bundan başqa da ölkədə iqtisadi azadlıq imkanları son dərəcə məhdudlaşdırılıbdır. Hər şey, bütün sahə demək olar ki, monopoliya alınıb və alınmaqda da davam edir. Ən ağla gəlməz addımlar belə atılır. Ölkədə ictimai-siyasi vəziyyət budur və bu vəziyyətdə də biz ölkənin daxilində bütün mümkün olan repressiv metodların və hətta mümkün olmayan metodların işə salınacağına hazır olmalıyıq. Bu mənada mən dostum və həmkarım Sarvan bəyə bir dostcasına iradımı bildirmək istəyirəm. Sarvan bəy, mən düşünürəm ki, biz Azərbaycan Xalq Parlamenti rəsmiləri kimi, siyasi legitimliyi olan şəxslər kimi parlament adından danışırıq. Hər birimiz, əgər parlament tribunasından danışırıqsa xüsusilə də burada Suriya variantına getməliyik kimi ifadələrdən çəkinməliyik. Bu bizə əsassız hücumlara, bizə qarşı əsassız ittihamlara rəvac verə bilər. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun. Təşəkkür edirəm Ələssun bəy, var olun. Rəisə heyətinin üzvü kimi iradınız yerində idi.